de dedim, bəzi ariflerden mən eşitmişəm, deyir, Ramazan ayı olmasaydı bizim çoxumuz dində qala bilməzdi. Biz mənəviyyat saxlaya bilməzdik. Biz kafir olardıq Allah'a. Bu bir ay nə yaxşı il ərzində var ki, ürəyimizi təmizləyir, yuyur, paç eləyir, dirildir, günahlardan təmizləyir, təzdən yeni həyat əldə elədik, müalicə olunduq, indi gedirik təzdən ruhumuzu öldürməyə. Bizim əhvalatımız belə bir əhvalatdır, belə bir haldır. Məhəbbəti ilə tədavi eləyir bizi bu ayda. Hiss elədiniz də, indi də hiss elirsiniz, necə bu məclisdə də hiss olunur, hərə bir nur gətiribdir özü ilə, bir nəvaziş əli hiss olunur hər gün Allahın, xüsusilə də bu məclislərdə bunu adam hiss eləyir, elə hər bir halda hiss eləyir. Biz bugün Allah şahiddir ki, çox qəmliyik. Allah bilir ki, biz qəmliyik. Biz gözəl bir aydan ayrılırıq, Allahın ayından ayrılırıq. Mən deyirəm Allah'ım özün şahidsən ki biz bu ayı çox istəyirik. Ona səni şahid gətirirəm. Sən bilirsən ki biz bu ayı çox sevirik. İlahi sən özün bilirsən ki bu ay bizim üçün təqvim ayı deyil adı. Bu ay bizim üçün bir həqiqətdir. Biz bu həqiqətə aşıq olmuşuq. Bunu mən deyə bilərəm. Hamımızın adından deyə bilərəm. Ona görə də ondan ayrılmaq bizə hər bir halda çətindir. Biz qəmliyik bugün. Və biz inanırıq ki, o ay da bizdən ayrıldığına görə qəmlidir. Buna inanırıq. Deyər söz, ay da qəmlənə bilər. Vallah, Ramazan ayı bir həqiqətdir. Zaman bir həqiqətdir. Ona görə İmam Səccad oturub ayla danışır. Cansız bir şeylə danışarlar. Kamil insan ayla danışır. Ramazan ayı bir zaman deyil, Ramazan ayı bir canlı həqiqətdir və belə başa düşülür ki, hər dəfə bizdən ayrılanda qəmli halda, iki dostun ayrılmağına bənzir Ramazan ayından, oruçdan ayrılması. Çox qəmli halda ikisi də bir-birindən ayrılır. İnandırım sizi ki, bizim bu aydan ayrılmağımıza görə yer, göy matəm saxlayır. Sən deyə bilərsən, yerin göyün şuuru yoxdur, yerin göyün şuuru var, düşünür, amma aşağı səviyyədədir şuuru. Məscid, minbər indi qəmlidir, iki gündən sonra gələsən bura, o niskili bəlkə hiss eləyərsən ki, bu divarlar darxacaq bu məclislər üçün. Vallahi ki, bunu mən özümdən demirəm. Bunu Quran deyir ki, yusəbbihu lillahi ma fis samavati və ma fil ərz. Yerdə göydə hər nə varsa Allaha təsbih deyir. Əllamə Təbətəbayi bunu deyir ki, divarın şuuru var, divar nuraniyyət əxz eləyir. Bir ay ərzində oruçdanlar gəlir bir fəzanı, o qədər nurani eləyir ki, onlar gedəndən sonra eşidərsən ki, bu sütunların naləsi ucalır. Sabah gözləyir, görür, gəlmədilər. Bir gün gözləyir, görür, gəlmədilər. O qəm hopur bu divarlara, bu daşlara. Bu məclislərin yoxluğunun qəmi. Bütün varlıq aləmi bir musiqi oxuyur. Bu musiqinin adını Allah qoyub, yusəbbihu lillahi ma fis samavati və ma fil ərz. Harmoniya var varlıq aləmində. Qulaq onu eşidə bilsə ki, hamı öz mərifəti səhətində Allahı vəsf eləyir, bu bir orkestrin musiqisinə bənziyir. İnsan da gəlib ora qoşulanda, o mühitə daxil olur, onunla həmahəngliyi yaranır. İnsan da ona görə Subhanallah deməsi o nizama qoşulmasıdır. İnsan da gəlib orkestrin bir üzvü olur, o Subhanallah deyənlərə qoşulur, insanın qiymətli olur da Subhanallah, çünki öz yüz iradəsi ilə gəlib. Gəlib qoşulur bu orkestra, amma ayrı düşəndə bu düzəni pozur, nizamı pozur. Biz böyük bir nimətdən ayrılırıq. İmam Səccad bugün elə ağlayırdı ki, ana balasından ayrılar, necə ağlayarsa İmam Səccad elə ağlayır. Mən hər il bunu deyirəm, bugün də deyirəm, mənim sizə ağlatmaq niyyətim yoxdur, mən bura ağlatmaq niyyəti ilə gəlməmişəm. Amma kim ağlaya bilir ağlasın, kimin ürəyi qəmlidir qəmlənsin, səmimi bir məclis olsun, axır dəqiqələri yaşayırıq, axır saatları yaşayırıq. Nə yaxşı olar ki, elə İnsanın naləsi ucalsın bu aydan ayrılanda. Çünki İmam Səccad belə ayrılır.
Esselamu aleyke ya şehrallahil ekber. Arap dilinde bir şeyle sağollaşanda da ona esselam derler. Yani salamat kal. Salamat kal. Salamat kal ey Allah'ın en büyük ayı. Allah ayı salamat kal. Ve ide evliyâ'i. Salamat kal ey Allah dostlarının bayramı. Ey Allah evliyalarının bayramı. Esselamu aleyke ya ekreme meshubin minel evgat. Salam olsun sana ey ilin en güzel saatleri. Huda hafiz. Allah amanında salamat kal. Esselamu aleyke ya hayre şehrin fil eyyam. Salam olsun hudafiz salamat kal. Ey günler bakımından ayların en üstünü. İmam Səccad belə deyir. Deyir sən elə bir dostsan ki gəlməyinlə bizi sevindirdin. Getməyinlə qəm çökür ürəyimizə. Ürəyimizə dağ çəkib gedirsən. Gələndə şad olduq. İndi bizi dağlayıb gedirsən. Ürəyimiz dağlı haldadır, qəmli haldadır, səndən ayrılmaq asan deyil bizə. Bizi qəmə qərq eləyib hara gedirsən? Biz yenə qalacaq şeytanla, nəfsimizlə üzbəyüz. Bir ay gəldin, bizi bir aram elədin. Bizə insaniyyəti datdırdın. Ay Allahın gözəl ayı, bizi tənha qoyub yenə də hara gedirsən? Bu həyatın çətinlikləri ilə üzbəyüz. Sənsiz bizə çox çətin olacaq. Biz səninlə sağollaşırıq. Bütün dualarınla, zikirlərinlə sağollaşırıq. Ya Aliyyü, ya Azim, ya Qafuru, ya Rahim. Salamat qalın ey Ramazan ayının gündəli duaları. Allahümme ədxil alə əhlil quburis surur. Salamat qalın. Ey bu məclis saatları, bu cemaat namazı saatları. Salamat qalın ey imsak vaxtları, ey iftar vaxtları, ey xüsusi mənəviyyəti olan saatlar. Ki biz səhər oyanırdıq, imsak elirdi, axşam iftar açırdıq. Biz bəndə olduğumuzu yadımıza salırdıq. Biz hiss elirdik ki bəndəyik. Çox sevincli anlar yaşatdın bizə ilahi. Təşəkkür edirəm sənə. Adəm əleyhissalamı cənnətdən qovanda getdi o qədər ağladı. Dedi ilahi darıxıram o günlər üçün yanındaydım. Mən yanındaydım qədrini bilmədim. İndi biz də elə hiss eləyirik elə bil cənnətdən qovuluruq. Yəqin bir neçə gün qəmli olacaq ki ilahi yanındaydıq biz. Darıxmışıq sənin üçün. Salamat qalın ey qədir gecələri. Bikə ya Allah, bikə ya Allah. İlahi bi Fatimətə, bi Fatimətə, bi Fatimə. Salamat qalın ey ən gözəl dualar. Salamat qal ey coşən kəbir duası. Subhanəkə ya la ilahə illa ənd. El-Ghaus, El-Ghaus, xəllisna minən-nar, ya Rəb. Ya Həbibə, mən la Həbibələ. Ey sevilməyənləri sevən, ey istəkli olmayanların istəklisi. Ya Rəfiqə, mən la Rəfiqələ. Ey dostu olmayanların dostu. Ya Ənisə, mən la Ənisələ. Ey həmnişini olmayanların munisi. Ya əmanə mən la əmanələ, ey amanı olmayanların amanı. Ən təsirli dualar salamat qalın, ən gözəl saatlar. İlahi sən şahidsən ki biz bu ayı dəyərləndirmədik. Amma bir şeyə də şahidsən ki biz bu ayı sevirik hər halda. Biz bu ayı çox istəyirik. Biz sənin ziyafətində ədəbli davranmadıq. Sənin qonaqlıq süfrəndə özümüzü ədəbsiz apardıq. Amma hər halda sənin qonaqlıq süfrəndə idi. Amma bu süfrənin bir layiqli qonağı da var ki, o bu bir ayı bizim günahlarımıza görə ağladı. O bir ayı bizim üçün qəm çəkdi, o imam zamandır, o sənin ən əziz qonağındır. Sən and verirəm onun yaralı ürəyinə, o ağlar gözlərinə, bizim də bu naqis əməllərimizi, ibadətlərimizi qəbul elə. Yəqin ki, bizi bağışlamısan. Mən demişəm, mən əminəm ki, yəqin ki, bizi bağışlamısan. Amma
bir şey bizi qorxudur, Peyğəmbərin qorxulu bir söz deyib. Deyib, ən bədbəxt adam o adamdır ki, Ramazan ayı gələcədə o bağışlanmaya. Yəqin ki, bu anlara qədər bağışlamışsan, amma sayılı saatlar qalıb. Deyirlər, axırıncı bağışlanması bu gecə olacaq, fitr bayramının gecəsi. Ben eminim bağışlamışsan, ama münazat məqamında bunu deyirəm. Eğer indiyəcən bağışlamamsansa, qürub vaxtı, şam vaxtı, dizlerimizi qucaqlayacaq, bizim bir məzlum anamız var. Bizim əlimiz hər yandan üzüləndə ana qapısına gedirik. Çünki anadan mehribanı yoxdur. Bizim bir anamız var ki, gedib onu çağıracaq ki, ana gəl vasit ol Allahla bizi barışdır. Sən də onun adından keçməzsən. İlahi bi haqqı Fatimə və əbiha və bəliha və bəniha. Onun adından keçməzsən. Bir alim deyirdi, uşaq üstünü nə qədər batırsa, çirkləndirsə, ana tez təmizləyər, yaxşı paltarlar geyindirər, deyər, balama bax necə təmizdir. Heç vaxt onun abrını aparmaz, ana balasının abrını aparmaz. Biz Həzrəti Zəhranı bu gecə çağıracaq ki, Allah bizi bu axırıncı bağışlananların da sırasına olsa daxil eləsin. Bu vida anlarında icazə verin, mənim yanıma, yadıma neçə vida düşür. Dəyərli adamların bir-birindən vidalaşması. Cəmaat deyər ki, bayramdır, siz ağlayırsınız, qəribə bir xüsusiyyət var. Bugün qəmli olur, sabah adam sevinir. Allah niyə fitr bayramını bayram eləyib ki, bu qəmə insan dözə bilsin, yoxsa çətindir. Ona görə bayram qərar verib Allah. Neçə dənə dəyərli insanların vidasına işarə eləmək istəyirəm. Ürək dağlayan ayrılığına. Biri Əlinin Zəhradan ayrılması. Çox çətin anlar idi. Gəldi başının üstünə gördü ki, son anlarıdır Həzrət Fatimənin. Gördü son dəqiqələridir. Allahın şiri Əli aciz şəkildə oturub, bilmir neynəsin, Zəhraya nə kömək eləsin. Baxdı gördü ki, canı bədənindən ayrılır Zəhranın. Həzrət Fatimə gözün açdı, Əlinin nə vəziyyətdə gördü, bilmirəm. Gördü ki, belə qalsa Əlinin ürəyi partlayacaq. Baxdı ağlaya-ağlaya dedi, İbkili və bikilil yətama, Əli ağla mənə, ağla yetimlərimə, ağla ki, ürəyin sakitləşsin. Bu qəm səni öldürəcək. O məqamı xatırlamaq istəyirəm ki, Hüseyn anasından ayrılır. Fatimə kimi anadan ayrılmaq İmam Hüseyn üçün çox çətin idi. Yazırlar ki, dedilər, qoy anamızın cənazəsini yerə, axı biz anadan doymadıq. Biz anamızı cavan yaşında itirdik. Atacan, qoy cənazəni yerə. Deyir elə ki, qoydu, hərəsi bir dillə analarının cənazəsində döşəndilər. Deyir, bir-bir güclən Əli qalıb uşaqların əlində, ətəyi qalıb uşaqların əlində, bir-bir güclən balaları cənazədən ayırır. Deyir, Hüseynə baxdım, gördüm, deyir, anacan, and olsun yaralı sinövə, əgər sağlığındakı kimi məni qucağıva almayasan, cənazə önündən ayrılmaram. Deyir, gördüm Zəhra balasın bastı bağrına, göydən səs gəldi ki, Əli ayır Hüseyni Zəhradan, da göydə bir mələk qalmadı ağlamasın. Ən çətin anlardan da biri Əlinin Fatıma-i Zəhranın qəbrindən ayrılmasıdır. Deyir, elə ki torpağı üstünə tökdü, dünyanın qəmləri ona hücum gətirdi. Bu anda neynədir? Üzün dolandırdı qəm ortağının qəbrinə, Peyğəmbərin qəbrinə. Əssəlamu aleykə ya Rəsulallah, salam olsun məndən və yanında yatan qızından sənə ya Rəsulallah. Səndən sonra bizimlə necə davrandılar, qızından xəbər alarsan. Ondan sonra bir söz dedi ki, Əli bu sözü deməzdi. Dedi, la xeyrə bə'dəki fil həyat. Dedi, Fatımə, səndən sonra yaşamağın mənası yox, yaşamağın xeyri yox. Və axırıncı vida, axırıncı vidanı istəyirəm, xatırlayam. O vidadır ki, İmam Zaman deyir, ürəyimi parçalayıb. O hansı vidadır? O Hüseynin Zeynəbdən ayrılmasıdır. O Hüseynin Zeynəbdən ayrılmasıdır. İmam Zaman deyir, o vida rozəsi mənim ürəyimi parçalayır.